tərəfindən hazırlanmış bu inkişaf konsepsiyasına əsasən su qovşan su anbarı ətrafında müxtəlif turizm zonalarının yaradılması planlaşdırılır. İlkin olaraq 5 hektarlıq ərazidə arxada gördüyümüz hissədə deməli istirahat parkı yaradılması, istirahat parkının içərisində piyadaların gəzintisi üçün ərazilərin, turizm informasiya mərkəzinin eyniylə suya deməli bəzi hissələrində qayıqla gəzinti üçün platformaların yaradılması planlaşdırılır. Ve bu da bizim bu il ərzində görəcəyimiz əsas işlərdir. Bundan əlavə bu ambar ətrafında, su ambar ətrafında ictimai yaşayış obyektlərinin və qonaqlama müəssisələrinin yaradılması üçün zonalar ayrılmışdır. Ayrılacaq və bu ərazilərdə də gələcəkdə həmin bu tip müəssisələrin yaradılması planlaşdırılır. Bundan əlavə deməli su qovşanının girişində olan tarixi körpü ətrafında da tətəl çayı boyunca istirahat düşərgəsinin yaradılması planlaşdırılır. Thank you.